Qiyamət günü namaz imkanı var. Alimlər var məclisdə. Deyəcəklər yox. Qiyamət günü deyəsən ay Allah iki rükət namaz mənə kömək eləyər, deyirlər yox da namazın burada köməyi yoxdur. Oruç tutun bir gün, gün çoxdur axı qiyamətdə neçə illə qalır adamlar. Bir gün oruç tutun, orada oruc xeyrin xeyri yoxdur. Zikr deyim xeyri yoxdur. Sədəqə verim veriləsi bir yer yoxdur. Orada sədəqə işləmir. Hər şey gücdən düşür. Bircə şey qalır qiyamətdə ki, orada da adamın köməyinə çatır. Deyir bəndəyə Allah deyir ki, get cəhənnəmə. Aparın cəhənnəmə mələklərə deyir. Mələklər bunun qolundan tuturlar, aparırlar cəhənnəmə. Hədisdir bu. Buyurur ki, bu adam baxır arxaya. Arxaya baxa-baxa dayanır, gedir, arxaya baxır. Allah deyir mələklərə ki, bunu buraxın. Deyəsən sözü var bunun. Sözü nədir? Deyir ki, ilahi, heç inanmazdım ki, məni cəhənnəmə atasan. Allah deyir ki, buraxın onu. Mən barədə xoş gümandadır, gümanını doğrultmalıyam. Ondan sonra deyir ki, and olsun izzət və cəlalıma, bu düz demir, yalan deyir. Dünyada bir gün bu gümanda olsaydı işi bura gəlib çatmazdı. Bu hədis haqqında düşünün, xahiş edirəm. Amma yenə də burada da yaranıbsa, nicat verəcəm. Bu hədisə görə mənə etiraz eləyənlər olub ki, necə yəni bir dənə gümanla. Bilirsiniz, o da bir işdir, hər adama qismət olmur ki, orada deyəsən ki, mən gözləntim budur ki, sən mənə əzab atmayasan. Bu da bir göstəricidir demək istəyir. Bu da bir xüsusiyyətdir. Deməli bunda nəsə nur var. Allah deyir qiyamətdə aqibətin dəyişir bircə gümanına görə, zənninə görə.